Faciədə dünyasını dəyişən 22 yaşlı leytenant Səyyad Əliyevin əziz xatirəsinə həsr edirəm bu şeiri. Atası Elnurun adından, dilindən yazmışam. Allah doğmalarına səbir versin. Dəhşətli qəzada yumdun gözünü, arzusu yarımçıq qalan səyyadım. Duymadıq bizlərə vida sözünü, arzusu yarımçıq qalan səyyadım. Kədərlə açıldı üzümə səhər, qəlbimi yandırdı bu qara xəbər. Gözlərim ağlayır, qəlbim qəm, kədər, arzusu yarımçıq qalan səyyadım. O şeir nə idi, söyləyib getdin, bütün doğmaları pərişan etdin. Anana qovuşub məqsədə yetdin, arzusu yarımçıq qalan səyyadım. Kəndin qürur yeri olmusan səyyad, atanın belini qırmısan səyyad, Zeynəbi pərişan qoymusan səyyad, arzusu yarımçıq qalan səyyadım. Yenicə toy etdin xoşbəxt olmağa, yarınla xoş ömür başa vurmağa. Dözmürəm rəsminə oğul baxmağa, arzusu yarımçıq qalan səyyadım. Yarını məktəbdə seçib sevmişdin, birlikdə oxuyub birgə gülmüşdün. Ad gününü bir qeyd edək demişdin, arzusu yarımçıq qalan səyyadım. Sübhanın qəddini cavankən bükdün, köksündə dərdindən bir qalat etdin. Sinəmə sağalmaz baladaq çəkdin, arzusu yarımçıq qalan səyyadım. Şöbədə qazandın xətir hörməti, hamı səndən edir sözü, söhbəti. Sənə qismət olsun behişt cənnəti, arzusu yarımçıq qalan səyyadım. Arzusu yarımçıq qalan səyyadım.